Məsələ ondan ibarətdir ki, görüşdə sərhəd buraxılış məntəqələri ilə bağlı da məsələlər yer aldı və belə bəlli oldu ki, gələcəkdə Laçın yolunda sərhəd buraxılış məntəqələri qurula bilər Azərbaycan tərəfdən. Nə qədər real görsənir? Ümumiyyətlə, Laçın yolundan ermənilərin istifadə edilməsi öz hüquqi təsbitini 10 noyabr bəyanatına görə tapmışdır. Lakin biz keçən dövr ərzində nələri müşahidə etdik? Biz onu gördük ki, Ermənistan tərəfindən Laçın dəhlizi onlara humanitar məqsədlər üçün verilsə də belə, onlar bundan sui-istifadə etdilər. Məsələn, minaların Azərbaycan ərazisinə daşınması, silahlı qruplaşmaların Azərbaycan ərazisinə keçməsi, məsələn, İran tərəfindən diversantların keçməsi və yaxud da ki, Fransada prezident seçkiləri kampaniyasında iştirak edən bir xanımın gizli şəkildə Ermənistana gəlməsi, orada bəyanatlar verməsi və nəhayət sonda Azərbaycan mineral təbii ehtiyatlarının qanunsuz olaraq istismar edilməsi, məhz bu yolla çıxarılıb xaricə satılması. Məhz bundan sonra Azərbaycan bunu belə deyək, yumşaq siyasət nəticəsində həll etmək üçün, qarşısını almaq üçün ekoaktivistlər tərəfindən belə bir aksiya başlanıldı. Və biz sonda Azərbaycan qırmızı xəttin kesilməsini orada gördük ki, Vardanyan kimi bir cinayətkar bu yoldan istifadə edərək Rusiya sülh məramlı qüvvələrinin belə deyək də himayəsi ilə bu yoldan istifadə edərək getirməz. Bundan sonra Münhen sülh təhlükəsizlik konfransında Antony Blinkenin moderatorluğu ilə keçirilən görüşdə Azərbaycan tərəfi, Azərbaycan Respublikasının prezidenti bu təklifi irəli sürdü ki, bu məsələ bir dəfəlik aradan qaldırmaq üçün ən gözəl variant nədir? Qoy Ermənistanla Azərbaycan birlikdə bu yolda müvafiq dövlət orqanlarının nəzarəti ilə həyata keçirilən nəzarət buraxılış məntəqələri qurulsun. Əslində bu Azərbaycan üçün də olduqca vacibdir, Ermənistan üçün də olduqca vacibdir. Biz indi şərhi dövlət sərhədindən danışırıq, ancaq biz də bilirik ki, bu gec-tez Ermənistan istəyindən asılı olub-olmayaraq sərhədlərin delimitasiya və demarkasiyası olacaq. Əgər bir söhbət ki, sərhədlərdən gedirsə, təbii ki, bu ərazidən keçən yolda nəzarət buraxılış məntəqələrinin olması labüddür. İkinci mühüm məsələ ondan ibarətdir ki, bilirsiniz, 10 noyabr bəyanatında Laçın yolundan Ermənistanın humanitar məqsədlərə istifadə etməsi fonunda Azərbaycanın qərb rayonları Naxçıvan arasında Zəngəzur dəhlizinin açılması da nəzərdə tutulmuşdur. Bu günə qədər Ermənistan bu məsələdə real bir addımlar ortaya atmamışdı. Dünənki biz görüşdə nəyi müşahidə etdik? Ölkə başçısı orada bir daha bildirdi ki, Zəngəzur dəhlizində hər iki tərəfində, yəni həm Azərbaycan, həm Naxçıvan, eləcə də ermənilərlə birlikdə bu nəzarət buraxılış məntəqələri təşkil oluna bilər. Əslində bu, həmin dəhlizin təhlükəsini təmin etmək, hər iki dövlətin iştirakı ilə mümkünlüyünün vacibliyi ortaya qoydu. İndi biz Ermənistan tərəfindən bu istiqamətdə müəyyən müsbət addımların atılmasını gözləyirik. Ancaq mən belə hesab edirəm ki, Ermənistan bu məsələyə də özünə uyğun tərəddüdlü bir cavab verəcək. Axırda, sonda nə olacaq? Ekoaktivistlər tərəfindən başlanılan bu aksiya ehtimal etmək olar ki, yaxın zamanlarda məhz Azərbaycan tərəfindən təklif edilən təklifin həyatda yerinə keçirilməsi ilə nəticələnəcək.